Klassik janr ədəbiyyatında Məhəmməd Füzulinin bir beyti var. Deyir ki: "Məhərram məhərrəm oldu, məqsədimiz haramdır. Məhərrəm ay gəldisə sevinmək belə haramdır." Nəyə görə haramdır? Bəzi insanlar deyir ki, bir ərəb ölüb, ona görə yas saxlayırıq. Bu yanlış bir düşüncə və savasızlığın əlamətidir. İmam Müstəyin peyğəmbər nəvəsidir. O, haqq və ədalət qardaşıq uğrunda şəhid olub. Şəhid hansı ölcədən haranı şəhididir deyə bir anlam yoxdur. Şəhidliyin bir adı var. Quranda şəhidliyin necə əzəmətli olduğu hakkında danışılır. İmam Hüseyn bütün mənsəblərin ortaq dəyəridir. İmam Hüseyn ərəb və əzəm deyil. Şəhidliyin simvolik nümunəsidir. Bunu tanınmış din xadimi Cərcəyə Cümə məscidində xundu, Hacı Surxay deyib. Şəhidlərə yas saxlamaq bizim inancımızdan irəli gəlir. Bəzi insanlar deyir ki, şəhidlər üçün ağlamaq olmaz. Əgər bir insan torpağa tapşırılarsa, onun üçün göz ağlamamaq olar. Məhəmməd peyğəmbər oğlu İbrahimi öləndə ağladı. Dedilər: "Ya Rəsulullah, niyə ağlayırsan?" Dedi: "Ciyərimin bir parçasını torpağa basdırdılar. Bu səbəblərdən məhərrəmli ayında toy etmək icazəli deyil. Bu şəhidlərə qarşı hörmətsizlik peyğəmbərin ailəsinə qarşı bir təhqirdir. Bir xalqı xalq edən onun milli və mənəvi dəyərləridir. Məhərrəm ayı Azərbaycan xalqının əsrlər boyu ruhundan süzülüb gəlib. İmam Hüseyn İslam aləmində insanlığın kamil nümunəsidir deyə Hacı Surxay bildirib. Din xadib məhərrəmli ayında evlənənlərin xoşbəxt olub-olmayacağı ilə bağlı ideyalara da münasibət bildirib. Məhərrəm ayında sevilmək nə qədər icazəli deyilsə, toy etmək də o qədər icazəli deyil. Biz övladlarımızı böyüdürük, gələcək nəsillərin inkifası üçün onları evləndirib xeyr-dua veririk. Toy vaxtını 3-4 ay öncədən təyin edirik. Əlamətlər gün olmasın. Yəni şəhəditlik torpaqlarımızın işğal altında olan zaman, işğal günlərində toy keçirmirik. Bu bizim inancımızdır. Heç vaxt unutmamalıyıq. Məhərrəm ayında toy edənlərin xoşbəxtliyi 99% sual altındadır. Əgər ailə sadətindən, xoşbəxtlikdən danışa bilmiriksə, uşaqların sağlamlığı da sual altında olacaq. Bir din xadimi olaraq bu mənim subyektiv fikrimdir. İslam fəlsəfəsində bir məsələ qeyd olunur. Dünyada tam xoşbəxt və tam bədbəxt insan yoxdur. İnsanlar həyatda elə işlər qurmalıdırlar ki, gələcəkdə ailələrinin, balalarının xoşbəxtliyi sual altında olmasın deyə Hacı Surxay bildirir.